Gəncə şəhər Baş Polis İdarəsinin Dövlət Yol Polis Şöbəsinin əməkdaşları hərəkətin təhlükəsizliyini təmin etmək məqsədi ilə monitorinq keçirən zaman saxta sürücü polis əməkdaşının qanuni tələblərinə tabi olmayıb. Hadisə yerindən yayınan Sahib Hüseynov saxlanılıb. Barəsində protokol tərtib edilərək məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə o 15 gün müddətinə inzibati qaydada həbs edilib. Bundan başqa monitorinq zamanı VAZ markalı avtomobili dövlət qeydiyyat nişanı olmadan və konstruksiya dəyişikliyi edərək şəhər Hər ərazisində avtoxuliqanlıq edən Səlim Əmirov da saxlanılıb və məhkəmənin qərarı ilə inzibati qaydada həbs edilib. Mən buradan çıxmamış, mən çöldə maşın qaydasına saldırmışam. Plankalarını söktürmüşük, öz nömrələrini taxmışam maşın. Xeyr. Davam etdirilən tədbirlər nəticəsində daha bir VAZ markalı avtomobilin sürücüsünün qanuni qadağan edilməsinə baxmayaraq çox havaslı səs siqnallarından istifadə etməsi məlum olub. Məhkəmənin qərarı ilə səs siqnalı müsadirə edilib, sürücü isə 500 manat miqdarında cərimə edilib. Cəmilə Nəsirqızı, Nazir Quliyev, Xanım Mircəfərli, Dünya TV.